Şəki şəhərində yol nəqliyyat hadisəsi baş verib. Reportun Şimal-Qərb bürosunun məlumatına görə hadisə axşam saatlarında şəhər ərazisində qeydə alınıb. Şəki sakini 82-ci il təvəllüdlü Əfqan Nəsirov idarə etdiyi Vaz 2106 markalı avtomobil ilə hərəkətdə olarkən idarə etməni itirib və avtomobil Qurucanı çayına düşüb. Hadisə nəticəsində sürücü müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyinin Şəki bölməsinin xilas ediciləri və təcili yardım briqadası cəlb edilib. Sürücü xilas ediciləri tərəfindən avtomobildən çıxarılıb və Şəki rayon mərkəzi xəstəxanasına aparılıb. Faktla bağlı araşdırma aparılıb.